Hər kəsə salam. Sınav 3 imtahanının rus dili test izahlarına qarşınızdayıq. Gəlin ilk öncə biz dinləmədən başlayaq. Прослушайте текст и выполните задание с 1 по 6. Вариант 10. В наши дни очень популярен здоровый образ жизни. Что нужно делать для того, чтобы сохранить здоровье? Надо правильно питаться, есть полезную пищу, регулярно делать физические упражнения. И, конечно, необходимо отдыхать. Важно так организовать отдых, чтобы наш организм смог восстановить силы после учебы и работы. Если соблюдать все эти условия, человек сможет сберечь здоровье. Что такое правильное питание? Необходимо есть мясо, достаточное количество фруктов и овощей, в которых много витаминов. Для организма полезно также пить много воды. Нельзя есть очень много. Вредна жирная, очень соленая, острая и сладкая пища. Нашему организму необходимы физические упражнения, поэтому очень полезно делать утреннюю гимнастику. Не обязательно каждый день ходить в спортзал. Можно ежедневно ходить пешком, гулять на свежем воздухе. Нужно помнить и о том, что организм человека должен отдыхать от умственного и физического труда. Отдыхать можно по-разному. Кто-то читает книги, кто-то ходит в кино и на концерты, посещает выставки. Многие отдыхают в лесу или у моря. Deməli, mətnimizi dinlədik. Gəlin indi suallarımızın cavabına baxaq. Так, укажите неверное утверждение. Bu dəfə bizdən yanlış olan variantı istəyir. Gəlin baxaq, hansı variantımız yanlışdır. Очень полезно пить много воды. Çox su içmək çox faydalıdır. Belə bir variantımız var idi, bu doğrudur. Bu A variantını götürmürük. Кто-то читает книги, кто-то ходит в кино, на концерты, выставки. Kimlərsə kitab oxuyur, kimlərsə kinoya gedir, konsertə, sərgiyə, konsertlərə gedir. Yəni, boş vaxtlarında. Bu da doğru idi. Bunu götürmürük. Необходимо ежедневно посещать спортзал. Необходимо, vacibdir. Baxın, orada deyilirdi ki, vacib deyil hər dəfə sportzala baş çəkmək. Evdə də hər gün idman etmək olar. Yanlış variantımız sizə olacaq. Для организма вредно есть много пищи. Организм üçün çoxlu qida qəbul etmək ziyandır. Doğrudur bu. Organizm человека должен отдыхать от умственного труда. İnsan orqanizmi, deməli, beyin yorğunluğundan, yəni yorğun fiziki deyil də, mənəvi yorğunluqdan istirahat etməlidir. Burada düzgündür. Variantı götürmürük. Devam edək ikinci sualımızda. Baxaq. Tak, хорошо. Для того, чтобы человек смог восстановить силы после учебы и работы, нужно, deməli, insan deyir, işdən sonra və təhsildən sonra gücünü bərpa edə bilsin deyə nə lazımdır? Правильно организовать отдых, istirahatini düzgün təşkil etmək, читать книги, kitab oxumaq deyil, посещать выставки, концерты, sərgilərə və konsertlərə baş çəkmək deyil, есть полезную пищу, sağlam qida qəbul etmək deyil, и ходить в кино, киноя getmək təbii ki deyil. Üçüncü sualımıza baxaq. Почему полезна утренняя гимнастика? Niyə görə səhər gimnastikası çox belə faydalıdır? Потому что физические упражнения необходимы нашему организму. Çünki fiziki hərəkətlər orqanizmimiz üçün çox faydalıdır. Digər variantlar yanlışdır, götürmürük. A-da yazılır ki, потому что человек должен отдыхать от физического труда. Çünki insan fiziki yorğunluqdan azad olmalıdır, deyil. Потому что здоровый образ жизни очень популярен в наши дни. Çünki sağlam həyat tərzi bizim günlərdə çox məşhurdur, deyil. Потому что нужно каждый день ходить пешком, hər gün piyada gezmək lazımdır, deyil. Потому что ежедневно надо гулять на свежем воздухе. Çünki hər gün, deməli, təmiz havada gezmək lazımdır. Bu variant da doğru deyil, təbii ki. Növbəti, dördüncü sualımız.
Укажите основную мысль текста. Эсас фикри göstermeliyiz biz burada. Gelin bakalım hansı variantımız doğrudur. Burada demeli düzgün variantımız olacak Е варианты. Не için? Чтобы сохранить здоровье, нужно вести здоровый образ жизни. Ümumiyyətlə mətn sağlam həyat tərzindən bəhs edir. Ümumi bir fikir budur. Daha sonra açıqlama verilir. İnsan necə qidalanmalıdır? Necə istirahətini etməlidir, fiziki və yaxud mənəvi yorğunluqdan necə azad olmalıdır, vitaminlər qəbul etməlidir. Yəni, mətində hər bir variant burada gördüyünüz bütün variantlar doğrudur. Var bizim mətində, amma ən birinci əsası götürür ki, hansı sonra digər fikirləri açıqlayır, açıqlamasını verir. İpiyatı vəpros 5-ci sualımıza baxaq. Почему фрукты и овощи полезны? Çox asan bir sualdır. Niyə görə? Meyvə və tərəvəzlər çox faydalıdır. Təbii ki, потому что в них много витаминов. Çünki tərkibində çoxlu vitamin var, zəngindir. Çünki tərkibində çoxlusu var, deyil. Çünki faydalı deyillər, deyil. Onların çoxlu zülal var, deyil. Çünki onlar olmasa insan ac qalır, təbii ki, deyil. Gəlin indi mətnimizə baxaq. Mətnimiz Lev Nikolayeviç Tolstoydan gedir, bəhs edir onun həyat və yaradıcılığından, yazdığı əsərlərdən və ədəbiyyatdakı rolundan təbii ki. Gəlin sizə birbaşa suallarımıza keçək. İlk sualımız nədir? На какой вопрос отвечает мыслитель? Мыслитель sözü hansı suala cavab verir? Təbii ki, bu kto sualına cavab verir, çünki canlıdır. Это будет кто? B variantı. Кого? Kimi deyil. Что? Не deyil. Кем? Kim olmaq kimi sualını cavab verir. Kim? Быть кем? Kim olmaq? Бы кому? Kime? Bunları təbii ki deyil. Oldu bizdə B variantı. Кто? Kim? 7-ci sualımıza baxaq. Так, выберите неправильный вариант. Yanlış variantı göstərin deyir. Deyir ki, burada nəyə götürürük? Aha, gəlin baxaq indi bir-bir mətnimizə uyğun olaraq sualımıza baxaq. Ümumiyyətlə, burada 7-ci sualda bizim yanlış cavabımız D olacaq. İndi sizə göstərərim niyə görə. Digər cümlələrimiz, əsərlərimiz də var. Deməli, yazıçının əsərləri çox hallarda ekranlaşdırılıb. Bu, doğrudur. Nikolayeviç Tolstoy 9 sentyabr 28-ci ildə Yasnı Polyanada dünyaya gəlib. Bu da doğrudur. Deməli, o söz ustası olub. Doğrudur. Və o kəndli ailəsində dünyaya gəlib. Bu da doğrudur. Yanlış olan nədir? Умер Лев Николаевич Толстой 20 ноября 1920 года. Bu tarix yanlış verilib burada. Ona görə, gəlin indi baxaq, haradadır o cümlə. Вот. Умер Лев Николаевич Толстой 20 ноября 1910 года. 10-cu ildə 1910-da rəhmətə gedib. Dünyasını dəyişib, amma burada bizdə 20-ci il verilib. Ona görə yanlış variant kimi D variantını götürürük. Və 8-ci sualımıza baxaq. Выделенное в тексте слово не можно заменить. Deməli, deyir ki, mətində işarələmiş bir sözümüz var. Onu aşağıdakı variantda olan sözlərlə hansını əvəz edə bilmərik? Gəlin ilk öncə həmin sözü tapaq. Həmin söz nədir? Dahi, величайший, dahi olan. Və variantlarımıza baxaq. İskusni, bacarıqlı, təbii ki, əvəz edə bilərik. İzvestni, məşhur, əvəz edə bilərik. Talantlı və bacarıqlı, əvəz edə bilərik. Uvajayımı, hörmətli, əvəz edə bilərik. Trudolibi və əməksevər, yəni dahi, bacarıqlı, istedadlı ilə əməksevərlə sinonim kimi götürə bilmərik. Ona görə yanlış variantımız Y variantı olacaq burada. Növbəti sualımıza baxaq. Vastanovite logiçiskoy paslidovatilnes. Yəni, burada sadəcə cümləni, mətində olan cümlənin ardıcılığını qurmalıyıq. Mətin qarşınızda olduğu üçün bu cür sualları düzgün cavab yazmaq çox asandır. Təbii ki, düzgün variantımız A-dir. Gəlin indi baxaq, niyə görəm? Pisatil işe pri jizni. Yazıcı sağlığında belə. Üç başlayır birinci. Priznanı qlava ruskaya teatora. Rus ədəbiyyatının banisi sayılır. Что творчество ознаменовало новый этап в развитии русского мирового реализма? Kiminki yaradıcılığı Rus ədəbiyyatında və dünya ədəbiyyatında böyük bir rol oynayıb. Təbii ki, bizdə variant olacaq A. 10. Перевод слова творчество. Deməli, bu söz yaradıcılığıdır təbii ki. C variantını götürürük. Творчество sözünün tərcüməsi lazım idi. Перевodu əsər deyil, əsər etap razvedeni. Nailiyyət – это достижение, həyat – жизнь. Təbii ki, düzgün variantımız olacaq. Uğurdakı udaçıdır. Gəlin növbəti mətnimizə baxaq.
Мәтінімізді прочитайте текст, выполните задание, учитесь говорить, danışmağı öğrenin. Çox maraqlı mətindir. Burada insanın nitqindən, nitqin insanın xarakterini necə göstərdiyindən, üzə vurduğundan, biz insanın nitqinə görə necə tanıya bilərik, onun necə intellektual sahib olduğunu öyrənə bilərik. Buradan söhbət gedir. Gəl indi isə biz bu suallarımızın cavablarına baxaq. Suallarını işləyək birbaşa. Tak, aha. Gəl indi 11-ci sualımızın cavabına baxaq. Укажите неверный вариант. Yanlış olan variantı göstərməliyik. Təbii ki, A variantıdır. Yanlış variant nə üçün? Çünki burada deyir ki, intellektdə olan insan hərdən öz nitqinə fikir verir. Bu yanlışdır. Orada olmalı idi всегда, mətnində всегда yazılıb. Intelligentni çilvək всегда upravlyayət svayi reçu. Digər formala, təbii ki, bunlar doğrudur. Normal literaturna reçi nada uçisa всю жизнь. Düzgün ədəbiyyat dilinə həmişə öyrənmək lazımdır. Nitq insanın xarakterini bildirir. Normal ədəbiyyat dili insanın inteligentliyinin, deməli, təhsilinin göstəricisidir və bizim nitqimiz həyatımızda vacib rol oynayır. Təbii ki, bunlar doğrudur. 12-ci sual. Выделенное в тексте слово сочетание можно заменить. Мәтində olan işarələmir sözü hansı sözünə əvəz edə bilərik? Gəlin indi həmin sözü tapaq. Сердечное слово, ürəkdən gələn söz. Təbii ki, bu sözü biz, deməli, aha, bu sözü biz neyirik? Baxın, təbii ki, искреннее слово olacaq, səmimi söz, vacib söz deyil, ürəkdən gələn vacib söz demək deyil, lazımı söz demək deyil, köbut söz demək deyil, sevimli söz demək deyil, səmimi, ürəkdən gələn, səmimi A variantımız olacaq. Oy, dəqiq. 13-cü sualımız yenə də ardıcılığı qurmalıyıq. Yenə də deyirəm sizə, mətin varsa qarşınızda, təbii ki, bu sualı çox asanlıqla tez yaza bilərsiniz. Bütün cümlələr mətində var. 13-cü sualımızdan, variantımızda, baxaq buradan, düzgün variantımız yoxdur. Ona görə keçirik növbəti hissəyə. Düzgün variantımız olacaq bizdə. Rəqəmlər ardıcılığına baxın. C variantı. 2, 4, 1, 3. Gəlin qayıdaq. 2, 4, 1, 3. Baxın. Olmalıdır necə? 2, 4, 1, 3. Niyə görə? Gəl indi baxaq. И потому, как незнакомец говорит, мы легко определяем, кто он такой. Определяем его профессию, степень культуры и образования. Və insan necə danışır, ya da insanın danışığından biz artıq rahatlıqla tapa bilirik ki, onun peşəsi nədir, onun mədəniyyəti və təhsilin dərəcəsi nə qədərdir. Ən uyğun variantımız təbii ki, C variantıdır. Дальше, 14-cü sualımız. Укажите неверное утверждение. Укажите верное утверждение. Düzgün variantı seçməliyik. Təbii ki, düzgün variantımız olacaq. A. Reç xarakterizuje çeloveka. Nitq insanın xarakterini bildirir. Digərlərində niyə görə yanlışdır? Gəlin, onları da sizə deyim. Normal ədəbiyyat dili nədir? Yalnız məktəbdə uşaq vaxtında öyrənmək lazımdır. Yanlışdır, həmişə öyrənmək lazımdır. Deyir ki, bir düşünülməmiş söz, yəni səhv deyilən köbut bir söz insanın nastroyenisini qaldıra bilir hal-əhvalına. Yanlışdır. Deyir, bir xoş söz, ürəkdən gələn bir söz isə insanın əhvalını poza bilir. Sport it pozmaqdır. Düz deyil. Normal ədəbiyyat dili deyir, insanı təhsilini göstərmir. Təbii ki, bu da yanlışdır, göstərir. Yəni, insanın təhsilin nə dərəcədə olduğunu onun danışığından, dilindən təbii ki, bilmək olur. Və növbəti 15-ci sualımız. Укажите правильный перевод слова образование. Образование təbii ki, təhsil deməkdir. Y variantı. Тәрбия это тәрбия это воспитание, təlim. Программа, təlim это какой-то конкурс, ictimaiyyət это общество, cəmiyyət тоже общество. Поэтому düzgün variantımız Y olacaq. Davam edirik 16-cı sualımız. Фразеологизм мало кашиял. Keçdik, deməli, suallarımıza mala qarşı yel yadımızda saxlayırıq. Yadınızdadırsa, biz frazeologizmi sizinlə keçmişdik ki, az sıyıq yeməyin mənası təcrübəsiz insan mənası verir. Arıq deyil, təcrübəsiz, opotnı, təcrübəli insan deyil, besilni, güçsüz deyil, bespomoşnı, yardımsız, köməksiz deyil, qalodnı, ac deyil. Neopotnı çələvək, yəni çox az biliyə olan adam üçün deyilir bu söz. Составте предложение, burada isə biz cümlə qurmalıyıq. Так, ilk öncə buradan rəqəmlərimizə baxaq, daha sonra mən sizə variantı, düzgün variantı göstərəcəm. Gəlin indi, özümüz cümlə quraq buradan.
Так, собой özüyle направить, yöneltmek. Кто ким, тот о, не инкар şekilsiz управляет, idare edir. И ve не инкар şekilsiz другого, digerini. Значит, birinci başlığı üçünü. Кто собою. Так, не. Tabii ki burada 8 de olabilirdi ama burada variantımızda 5'i var olduğu için 5'i götürür. Ardıcılığı ise göstereceğim. Кто собою не управляет, тот и другого не направит. Kim ki özünü idare edebilmir, diğer insanı da yöneltebilmez. Gəlin baxaq, bu bizim variantımız hansıdır? Harada var? 3-1-5-6 3-1-5-6 4 4-dən sonra 7 yazmalıydım, özürlü sayın. Burada 7-dir. 4-5-6 Y variantımız, düzgün cavabımız Y variantı olacaq. Növbəti sualımıza baxaq. Укажите лишние слова. Buradan artıq sözü götürməliyik. Lişniye slova demişdim ki sizə. Eğer belə qısa bir şərt görürsünüzsə o deməkdir ki orada ya canlı cansız nəzərdə tutulur və yaxud meyvə tərəvəzi fərqləndirirsiniz. Vichirinka gecə eyləncəsi, rusalka superisi, fial, kabinövşə, zakolka, sancaz, cepaçka, boyunbağı. Gördünüz bunların arasında bir tək rusalka, superisi, canlı kimi götürürük. Artıq olan demək ki B variantıdır. 19-cu sualımıza baxaq. 19-cu sualda düzgün variantımız hansı olacaq? Deyir ki, hansında səhv götürülüb? Yəni ki, doğru deyil də səhv seçilən variantı götürməliyik. A variantı doğrudur. Çelavək ya birliği olur. Bunu götürə bilmərik. Magazin yuvelirni olur. Zərgər dükkanı. Xəbərçi insanıydı A-da, B-da yuvelirni magazin. S variantında bizdə rasporeditel ekonomni, yəni deməli qənaətçil işi yönəldən deyək. Janr. Elegiçni ola bilməz. Yanlış variant janrdır. Niyə görə? Janr bizdə elegiçiski olur. Demişdik ki, sizinlə SKI-nə rastlaşırsa, bu çox vaxtı cansızla götürürük. Düzgün variantımız D olacaq. Janr elegiçni. Uçebnik şkolini təbii ki doğrudur. Məktəb dərsliyi. Uçebnik. Növbəti sualımıza baxaq. 20-ci. В каком варианте к наречиям правильно подобно антониму? Burada zərf sözünü görürsünüz, özünüzü çaşdırmayın. Ancaq bizə antonim istəyir. Narici niyə görə yazılıb? Çünki zərfdir buradakilər. Burada verilən sözlərimiz zərflərdir. Yəni zərflərin arasında düzgün antonim göstərin. Gəlin baxaq. Çista təmiz, çasta tez-tez. Ola bilməz, antonim deyil. Nimnoga biraz, paçti demək olar ki, antonim deyil. Veçerəm, utram. Axşam və səhər. Radosna, sevinclə. Axotna, həvəslə deyil. И дальше, sonuncu sözümüz. Быстро, cəld, скоро, cəld. Təbii ki deyil. Bunlar sinonimdir. Növbəti sualımız, 21-ci sual, açıq tipli suallar deyir. Hansılar antonim sayılmır? Antonimi, yox, antonim sayılır. Antonimum yavləyüt sayılır. Neşi, deməli, kasıb, raskoşnı, zərgər, varlı, imkanlı, bunu götürə bilirik. Bayşoy, böyük, mizerni, kiçik deməkdir. Götürə bilirik antonim kimi. Radosnı, veselı götürmüyük, çünki bunlar sinonimdir. Sevincli, şad, robki, rişitilni. Tozu götürür, çünki robki bizdə çəkingən, qərarsız deməkdir, reşitini qərarlı. Krupni böyük, agromni də nəhəng deməkdir, 5-i də götürmür. Düzgün variantımız 1-2-4 olacaq burada. Davam edək 22-ci sual. Укажите слова с отрицательным значением, mənfi mənalı sözləri götürməliyik. Строгий – sərt, ласковый – mülayim, старательный – çalışqan, роскошный – дәбдəbəli, болтливый – çox danışan, односторонний – bitərəfli. Variantımız 1-5 olacaq, mənfi məna kimi. 23-cü suallar, укажите варианты синонимы. Harada hansı sözlər sinonimdirlər? Gəlin baxaq indi buna. Xaraşo, mraçını qəmli. Öncə sualların tərcüməsinə baxaq, mraçını qəmlidir. Deməli, mənfi götürək. Veselış, müsbət, ugrümüy, mənfi, grusnuy, mənfi, smişnuy, gülməli. Heç birinə ümumiyyətlə aid deyil. Ona görə nə edirik? Burada sinonim kimi nələri görürük? 1, 3, 4. Amma digərləri tək qalır. 5 ilə 2. Ona görə onları götürmürük. 24-cü sualımıza baxaq. Укажите лишние слова в логическом ряду.
Buradan artıq sözləri götürməliyik. Deməli, baxın, biz demişdik ki, fərqləndiririk sözləri, diqqətlə baxırıq tərcümələrinə görə. Bu biraz çətin gələ bilər sizə, amma fərq nədədir burada? Üçüncü və altıncı sualımız olacaq. Fərqlənən niyə görə? Remeslinik bilirik ki, işçi peşədir, skulptor peşədir, sudya, vəkil peşədir, xudurnik də rəssam peşədir. Satıcı və idmançı, bunları artıq kimi götürür? Yəni, bu işə sahib olmaq üçün hansı bir təhsilə ehtiyac qalmır? Yəni, necə demək olar? Yəni, xüsusi bir təhsil, əmək sərf etməyən bir şeydir. Hər insan satıcı və idmançı olaraq fəaliyyət göstərə bilər. Təbii ki, idmançı biraz yanlış götürə bilərsiniz. Deyərsiniz ki, niyə görə idmançılar da təhsil alır, onları da oxumaq lazımdır. Təbii ki, amma hər hansı bir insan, sadə bir insan belə idmana başlayaraq, özü fərdi olaraq idmançı ola bilər. 25-ci sualımız, biz hələ ki sayılara düz-düzsünə keçməmişik, amma bir çoxlarımız sözləri bilirik, bazamız var və tələffüzündə də hiss eləyə bilərik. Hansı sözlərdə məhkiznak sonunda yazılır? Gəlin, belə bir qaydanı sizin yadınıza salın. Baxın, indi, əgər bizdə rəqəmlər 5-dən ta 20-yə qədər və 30 rəqəmi özü tək, 5-dən 20-yə qədər bütün rəqəmlər və 30 özü. Bu rəqəmlərin sonunda məhkiznak yazılır. Sonunda. Baxın indi, 5-dən dedik və 20-yə qədər. 12, 12 var, götürürük. 30-un özü var, götürürük. 40-da olmaz, 13 var, götürürük. 500 olmaz, 300-də olmaz. Düzgün variantımız nə oldu deməli? 1, 2, 4 və burada bir variantımız da olmalı idi. Aha, burada qaldı rəqəmimiz. 14. 14-də də olur. 14, 7-də götürürük. 200-də olmaz. Deməli, variantımız rəqəmləri nə oldu? 1, 2, 4 və 7. 7 rəqəmimiz də orada var idi. Sınav izahlarının bu qədər. Hər birinizdə uğurlar. Növbəti sınavlarda görüşənə dək.